Salam əziz dostlar, hər vaxtınız xeyir. Bu günləri maşını gətirmişəm ustamın yanına. Kənan usta. Salam usta. Salam. Kənan usta ilə mən 4-5 il olar da Opel'in vaxtından bir-birimizi tanıyırıq. İndi bildiyiniz kimi bir dəfə paylaşım eləmişdim, maşımı arxadan yüngül vurmuşdular. İndi onu söküb çıxartmışıq. Bu videonu çəkməkdə məqsəd nədir? Çünki səhərsi gün maşını həm satışa çıxardan da həm də ki, bir günlük bir video olaraq kimi qalsın. Həm də səhərsin maşını çıxardım, deyim ki, bax, bunun burasını təmir eləmişəm də. Deməli, belə, indi sizə göstərəcəm prosedur nə olacağını. Əlavə olaraq, aksesuarlar da var, onu axırda çəkib sizlərə göstərəcəm. Gəl, indi bilən göstərim xırda işlərini. Deməli, burada yüngül olaraq buranı işlədi. Burada bir balaca batıq var idi. Bagaj yaxşı açılıb bağlanmadı. Bu düzəldi. Bu heç. Buradan udar dəymişdi. Bu üst tərəfdən. Bu alüminium profildə heç bir problem yoxdur. Sağlıq yerindədir. Gəldik bu fermizə. Bu fermizdəki kraskası da tökülüb belə. Yəni bunda da elə bir partlaq, cırıq, dağılma yoxdur. Yəni yüngül bir udar olmuşdu. Sadəcə bagajın dediyim kimi, bagajın uc tərəfindən tutduğuna görə oranı biraz əzmişdi. Bu fer işlənəcək, kraskalanacaq. Buranı ustaya dedim, bu qoyta yeri işləsin, istəmirəm bura tam belə kraskaya geçsin də bunlar qopsun. Bu qoyta yeri kraskalayacaq, qalan ucu ötürməklə burada lakla falan bunun üstünü bağlayacaq. Ha, bir də burada məndə maşında damda belə göstərim, görüm, görürsünüzmü də məsələn, bax, burada batıq var. Sonra baba, bu üst tərəfində indi videoda yaxşı görünmür. Üst tərəfində buralarında batıq var. O batıq da nədir? Amerikadan gələndə konteynerə maşın ki, yüklüləri. Bax, onu da batırırlar. Bax, bax, məsələn, burada görürsünüz. Bunlar hamısı yüklənmə prosedurunda yaranmış defektlərdir. Cızıq falan var. Damda yüngül iş var. Batıqları çıxardacaq. Uşu dam kraskalanacaq. Kapotun üstündə də yüngül batıqlar var. O dolu batıqlarıdır. 4-5 dənə batıq var, amma kapolda dəyməyəcəm, kapol qoy qalsın. Başqa elə bir şey yoxdur. Hələ ki, bu günlər 6-cı gün, bazar günü daha doğrusu, 1-ci gün axşam işlənləcək, quruntlanacaq, götürəcəm. Ondan sonra da bir dəfə gətirəcəm kraskaya. Hələ ki, bu günlük iş proseduru budur. Davamını da yeni sizləri çəkəcəm, paylaşacağım. Dostlar, artıq bir həftə keçib, bir dəfə götürdüm maşını, ikinci dəfə gətdim, təzdən qoydum, xırda işləri yenə gördü usta, indi yenə gətirmişəm ustamın yanına, yəni göstərim, son tamamlama işləri olub. Burada arxa buferi tam olaraq işlədi, astarını falan vurdu, indi kraska hazırlamağa gətirmişəm, bu günləri inşallah axşam kraska çıxacaq, girəcək daha doğrusu, tam da həmsini işlənib, oradı, buradı bunun üstü falan, indi biraz üstü yüngül yağış yağıb. Belə. Bunlar da dedi, kraskalayacağım. Bir dənə ətəklər almışam. Bilmirəm o şey olacaq. Kraskalayıb ya yox. İndi onu da çəkib sizə göstərəcəm. Hal-hazırda bagajdır. Bagajın burasıdır. Burasında işləyib. Bu da işləyib. Kraskalanıb. Astarlanıb daha doğrusu. Kraska hazırdır. Bu günləri kraskalanacaq. Belə göstərim. O buradan görürsünüz damı. Salam illə. Tər vaxtınız xeyir. Deməli artıq maşının kraska işləri qutardı. İndi göstərəcəm. Düzdür, 3-4 gün bundan qabaq götürmüşəm. Burası vaxt olmadı çəkim. İndi çəkirəm, yudum maşını təmizlədim. Bir dənə maşın qalıb parilovqası. Amma onu deyim ki, ləzzət eləyir də. Maşın təmiz olanda qəşək ləzzət eləyir. İndi keçə bir dənə sizə göstərim. Kraska araları oldu, nə oldu. Dalınəşi davam eləyək. Deməli dostlar, ilk öncə arxadan deyim sizə. Baxın, gördüyünüz kimi arxa bufer təmiz olaraq kraskalandı. Hal-hazırda parilovqa olmayıb, onu nəzərdə çatdırım. Biraz yüngül hiss olunur, indi videoda görünməyə bilər. Arxa bufer məndə buradan yüngül toxunulmuşdu. Buradan yüngül toxunmuşdu, kraskalar tökülmüşdü. Bir də bu arxa bagajın bu hissəsi yüngül olaraq batmışdı içəri. Bunu düzəltdi, bura qədər kraskaladı, dedim bu şeyləri çıxartmasın, çünki bu çıxandı təzdən zavod kimi yerinə vurmaq çətin olur. Bura qədər, burada indi parilovqa ilə bu xət var, onu itirəcək. Videoda görünmür, amma qısaca görünür burada. Parilovqa ilə onlar gedəcək, yəni. Mən əslində dedi ki, spoilerə qədər kraskalayım, mən istəmədim. Dedim, toxunma, bura qədər.
bilinər də eybi yoxdur. Onsuz da satdığım adam şəxsi də bu videonu təqdim edəcəm. Nə vaxtsa satsam, yəni inşallah təqdim edəcəm. Ona görə ehtiyac yoxdur dedim. Bagajın bu hissəsi kraskalandı. Bu hissəsi düzəldi, kraskalandı. Bufer kraskalandı. Daha şey olaraq, əlavə olaraq dam. Dam da düz burasında yox. Məndə qabaq hissədə burada bu hissələrdə falan biraz batıqlar vardı. Burada batıqlar var idi. O da ki, hamısı şeydə idi, adı nədir, maşını yükləyəndə. Burada bir balaca var, o parlevkan gedəcək, kraska şeydi. Demək, maşını konteyneri yükləyəndə, indi bu maşınlar ucuz olduğuna görə vəhşi kimi yüklülər, gürcülər də vəhşi kimi boşaldır. Ona görə də orada endirib qaldıranda dəyir eləyir, əzilmələr olur. Onu da düzəltdi, amma yenə də parlevka olmuyor, biraz matlıq bilinir. Düzü burada elə hiss olunmur, amma mən gözdən görürəm. Bu da parlevka olunacaq, ümumilikdə maşın parlevka olunacaq, onu sizə deyim. Ümumilikdə maşın parlevka eləyəcəm. Və parlevkadan sonra da fikrim var ki, özüm elə üstünə seramika çəkeyim. Onu düşünürəm. Biraz o da pulludur. Özüm alıb çəkəcəm amma. Baxaq. Qaldı əlavə olaraq buferin əlavəsini almışam, hazırdır. Yan ətəklər almışam, hazırdır. Qabaq gəlir, qabağın buferin əlavəsi gəlir. Onu da kraskalatdırım qabağı. Kraskalatdım, bir yerdə taxacam. Bir də ki, fikirləşirəm. Beynimdədir, bilmək olmaz. Bir də gördünüz, elədim. Sport pürjünlər qoydum. 3.5 sant indirir. 3.5 sant hardasa bura qədər belə indirir. Bəkim qoydum. Dörtlük də var 3.5. Çox indirmək istəmirəm. 3.5 indirəcəm. 3.5 sant indirəcəm maşını aşağı ki, bu biraz gözəl görünsün. Belə çox şeydir. Çünki 3.5 indirəcəm. Bir də təkərlərim mənim 40-lıqdır. Buna 45-lik qoyacam. 45-lik də biraz belə olanda 3.5 məncə ideal qəşək olacaq. Ama o vaxt alanda 40-lıq aldım. 40-lıq belə baxılanda yəni balaca görünür təkərlər. Belə. Belə dostlar, bu da bura qədər. Və istəyirdim çəkim. Videonu çəkməkdə məqsədi nədir? Çünki səbəbsiz gün satanda satdığım şəxsə deyim. Bu. Yəni ümumiyyətlə mən operim də satanda nə var idi dedim. Bu da həmçinin fikrim var dəyişmək. 2015 model qismət olsa 2016, 10-cu nəsil 1.5 turbo bilmirəm, hələ baxıram. Qismət olsa, olmasa da ki, bunu hələ ki sürürəm. Amma planımda var dəyişmək, baxa görə qismət nə olur. Ona görə dedim, indidən təmir eləyim, kraskalatdırım eləyim hamısını. Səlgəli olsun ki, sərsin də bir var, düzəldib satasan özün sürməyəsən, bir də var ki, düzəldəsən özün də sürəsən. Baxaq, görək necə olur. Özünüzə yaxşı baxın, inşallah görüşərik. Allah amandır.